Salam Elmir Əmlak kanalının dəyərli izləyiciləri. Biz sizi hal-hazırda Xəzər rayon Buzovna qəsəbəsindən salamlayırıq. Buzovna qəsəbəsi Favorit Market, Zuğulba restoranı və Panorama restoranının küçəsində 12 sotun içərisində möhtəşəm, gözəl dizayna malik olmuş bir gözəl villamızı sizə təqdim edirik. Villamız 12 sotun içərisində inşa olunub, 540 kvadratdan ibarətdir, 3 mərtəbə. Birinci mərtəbədə demək olar ki, yataq otaqları, ondan əlavə olaraq sauna, parnoy, hovuz, sanuzellər mövcuddur. İkinci mərtəbədə yataq otaqları, qonaq otaqları, mətbəx, yataq otağı da mövcuddur. Üçüncü mərtəbədə isə, demək olar ki, ikinci mərtəbədən də, üçüncü mərtəbədən də hal-hazırda durduğumuz bisetkadan da birbaşa dənizə möhtəşəm bir görüntü var. Siz bir bu görüntüyə baxın, siz bu bağın möhtəşəmliyin inşallah videomuzu axıra kimi seyr eləsiniz. Videomuzun axırına kimi baxsız, bağın möhtəşəmliyini görəcəksiniz. Mən belə deyim, yerinə uyğun olaraq, evin təmirinə uyğun olaraq qiyməti də çox normal bir qiymətdir. Belə deyim, çox gözəl bir villamızdır. Videomuzun axırında mən sizə evin qiymətini də, amma onu da deyim ki, evin sənədləri qubçadır. Sənədləri qubçadır, həyətində gözəl meyvə ağacları, belə bir bisetkası, bisetkanın altı da qarajdır. Onu da deyim ki, burada qaraj yerləşir, qaraj mövcuddur. Bunun əlavə olaraq palma ağacı, filtrli hovuzu və güllü çiçəkli bir bağçası var. Siz bundan sonra siz hal-hazırda keçin, bağla, evlə tanış olun. Mən sizə bağ məlumatların videonun axırında bir də verəcəm və qiyməti də sizə söyləyəcəm. Bizim yenə deyirəm, videonu axıra kimi izləməyi sizdən xahiş edirəm. Çox xahiş edirəm. Baxın, möhtəşəmliyi burada, bu bağda görəcəksiniz. Hörmətli izləyicilərimiz, biz hal-hazırda evin birinci mərtəbəsindən girişdən düz evin içərisindən daxil olduq. Bura birinci mərtəbəsidir, bağ tərəfdən girişi var. Amma ikinci mərtəbələrdə birbaşa evin girişi, yəni terasdan girişi mövcuddur. Siz hal-hazırda evin içərisindən də tanış olun. Bütün evin içərisində nə yerləşirsə, nə otaqlar varsa, nə mövcuddursa evin içərisində, onlarla da tanış olun. Mən sizə videonun axırında yenə də deyirəm, evin bir də məlumatlarını sizə, qiymətini sizə təqdim edəcəm. Buyurun, mahnı sədaları altında evlə tanış olun. Bütün yataq otaqları ilə, sanitar qoşaqları ilə, ayaq yolları ilə. Burada bir mətbəxi var, onu deyim, ikinci mərtəbədə bir də mətbəx var. Yəni evdə iki mətbəx var. Hal-hazırda biz burada saunası, sanitar qoşaqları və ondan əlavə olaraq saunadan çıxıb birbaşa hovuza, balaca bir kiçik hovuzu var. Ondan istifadə eləmək üçün tikilmiş, inşa olunmuş bir hovuzla da tanış olun.
Hörmətli izləyicilərimiz, siz gördünüz, evin möhtəşəmliyin, yəqin ki siz videonun axırına kimi baxdınızsa görmüşsünüz. Villa haqqında bir daha sizə məlumat verim. Villamız Xəzər rayonu Buzovlar qəsəbəsi, Favorit Market, Suquba restoranı və Panorama restoranı demək olar ki, mərkəzində yerləşir. Evin, həyətin ayaq tərəfi Panorama restoranının aşağı küçəsidir, küçəsidir Panorama restoranı. Yuxarısı isə Favoritdən gələn küçənin yanındadır. Villamız birbaşa dənizə panoraması var. Demək olar ki, bütün evin qabağı hamısı dənizə baxır. Hər tərəf Mərdəkan, Buzovna, Zaqrıbar demək olar ki, ayağımızın altındadır. Villamız 12 sotun içərisində inşa olunur, 3 mərtəbəli villadır. 540 kvadrat ümumi sahəsi var villanın. Evdə demək olar ki, bütün çox, haradasa 8 yataq otağı, 8 yox, 9 yataq otağı, 8 ədəd sanitar qoşağı, ondan əlavə olaraq evin daxilində, içərisində sauna, parkur, kiçik hovuz və 2 mətbəxtdən ibarətdir. Evimiz, demək olar ki, bütün hamısı isti poldan təchiz olunub, kombi sistemi ilə təchiz olunub, hər yerdə bütün istifadə olunan lüstrlardır, pərdələrdir, hamısı bağlı materiallardan, bağlı düşanlardan alınıb istifadə olunan bir evimizdir. Evimiz bugünkü gündə 850 min manatla bazara çıxarılır, satılır. Kim istəsə ala bilər. Kim dənizi, mən belə deyim, kim dənizi xoşlayırsa, dənizi hər tərəfdən görmək istəyirsə, bu evi alsa, ikinci mərtəbə, birinci mərtəbə, hətta həyətdən də dəniz görüntüsü çox möhtəşəmdir. Evimiz yenə deyəm, 850 min manatla bazara çıxır. Sənədləri qopçadır, bizi izləməyə davam edin. Biz bundan da gözəl, mən bundan gözəl villa ola bilər, amma görüntü, inanmıram ki, bundan gözəl bir görüntü. Görüntüyə malik olan bir villanı sizə təqdim edəcəm. Çox sağ olun, minnətdaram.